العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآله الطاهرين رب اشرح لي صدري ويسر لي أمري واحلل أغدة من لساني يفقه قولي حسبنا الله ونعم الوكيل نعم المولى ونعم النصير السلام على المهدي الذي يملأ الأرض عدلا وقسطا kamamul ad zulman ve jawra assalamu aleyk ya baqiyetullah ve rahmatullah ve berekatuh bugünkü işleyeceğimiz ayet bakara suresinin 9. ayətidir 9. ayət 8-ci ayətin davamıdır. 8-ci ayətdə "Ləminənnəsi məyəqulu əmənə billahi və billə yəumil axiri və məhum bimüminin." Allah təala munafıqların sifətlərinə dəyməkdədir bu ayətlərdə. 8-ci ayətdə Allah təala şöylə buyurmaqdadır: "İnsanlardan bəziləri" derkən, yəni munafıqları kəssetməkdədir. Allah'a ve ahiret gününə iman etdikdirlər. Və məhüm bəmu'min. Bugünkü ayədə isə Allah utala şöylə buyurur. A'uz billahi minəş şeytanir recim. Yuhad'un Allah va'llazina amanu və ma yahta'una illa anfusuhum və ma yəş'urun. Bu ayədə Münafıqların digər bir sifətini Allahutaala aşikar etməkdədir. Bizlər münafıqları tanıyalım deyə. Ayətin anlamı şöylədir. Münafıqlar akıllarınca Allahı və inananları aldatmaya çalışırlar. Oysa sadəcə özlərini aldatırlar. Amma fərqindədəylər. Bu ayədə munafıqların kötü sifətlərindən biri də onların digərlərini aldatmasıdır. Keçəlim ayətin açıqlamasına. Ayətin başında gələn yuhadī'ūna kəlməsi, yəni aldatırlar, aldatmaya çalışırlar. Xud'a kökü gerçək amacını gizləyib amacı olmayan bir şeyi gösterərək qarşı tərəfi yanıltma yolu ilə dərbə vurmaq mənasındadır. Munafiq sürəkli zərər vermə və dərbə vurma düşüncəsindədir. Ayədə buyurulduğu kimi aldatmaq istərlər, aldatmaq peşindələr. Akıllarıyca Allahı və iman edənləri aldatmaqdalar. A yette söylənən yəş uruna kəlməsi. Yəni fərkində değillər, şuursuzdurlar. Şuur kəlməsi kıl manasındakı şe'r kökündəndir. Şuurlu kimsə demək. Kılı yararcasına incə və dəqiq işləri kavrayan kimsə deməkdir. Dolayısıyla munafıq başqasını kandırdığını sanır zira doğru bir anlayış və şüura sahib deildir Munafıqların Allahı aldatmasından kasıt onların ilahi hökmlərlə və dinin kendisi ilə alay etmələri və onlarla akıllarınca oyun oynamaları yada bizzat Allah Rəsulünü sallallahu alayhi ve alihivə sallami aldatmaya kalkışmalarıdır. Zira Allah Rəsuluna biat edib itaat etmək Allah'a biat edib və ona itaat etmək olduğu kimi onu kandırmaya çalışmaq da Allahı kandırmaya çalışmaq olacaqdır. Əlbəttə bu aldatma cəhalarının hepsinin kəndilərinə döndüyü, dolayısıyla kəndilərini kandırdıqları açıq bir gerçəkdir. Konunun aydınlaşması üçün bir nümunə verəlim. Doktor hastasına bir ilacı kullanmasını söylədiyi vakit, hasta kullandığını söyleyib və gerçəkdə kullanmamış olsa, aklınca doktoru Onlar gerçəkdə kəndisini kandırmışdır. Yəni dokturu aldatmaq kəndini aldatmaqdır. Munafıqlar akılları ilə Allahı, Rəssulünü və möminləri aldatmaqdalar, amma Allahutaala ayətdə onların kəndi əməllərini özlərinə dönüş yapdığını söyləməkdədir. Onlar aslında kendilerini aldatmaqdadılar, başqalarını deyil. İslamın munafı qarşı tutumu. İslamın munafı qarşı tutumu onun İslam'a karşı tutumu gibidir. Munafıq zahirdə müsəlman olduğunu söyler. İslam da onu zahirdə müsəlmanlardan sayar. Kalbində imana sahib deildir və kâferdir. Allah da onu qiyamətdə kafirlərlə haşr edəcəkdir. Bu ayətlərdə munafıqların sifətlərinə iyicə diqqət etməmiş gərəkər. Çünki bəzən insan qəflətə düşə bilər. Munafıqların sahib olduğu sifətlərdən insan kəndisində onun olacağının fərqinə varır bəzən. O yuzdən bu ayətlərə diqqət etməmiz və Allahutaala'nın munafıqları bu sifətlər ilə sifatlandırmasının nədənlərini ayətlərdən öyrənməmiz lazımdır. Rasulə Əkrəm sallallahu alayhi və alihi və sallamdan şöylə nəql edilmişdir. Riyakarlıq Allahı aldatmaya çalışmaqdır. Riyakarlıq hər hansı bir əməli Allahdan gayrısi için yapmaqdır və yahud həm Allah üçün həm də gayrisi üçün yapmaqdır. Bir növ göstəriş insanlara göstəriş üçün yapmaqdır. Hz. Peyğəmbər əfəndimiz riyakarlığı bir növ Allahı aldatmaq anlamına gələrəkdən söyləmişdir. Əgər riyakarlıq aldatmaqsa bu munafıqların zaten sifatıdır yuhadiunallaha onlar Allaha Allaha aldatmaqdalar demək ki riyakarlıq da munafıqların sifətlərindən biridir enfusuhum kəlməsi yəni kəndiləri kəndilərini enfus nefs kəlməsinin çoğuludur nefs kəlməsinə diqqət etməmiş lazımdır bizləri saadetə vardıran da nəfsdir, zəlalətə uğratan da nəfsdir, cəhalət batağında boğan da nəfsdir. Yəni nəfs insanı həm yücəltə bilər, və həm də heyvandan da aşağı qata indirə bilər. Quranda buna asfala safilin deyə dəlmişdir. Nəfsimizi eğitməmiş lazımdır. Nəfs Eğitilmədi zaman Allah qarşısında belə, Allahına belə yalan söyləyə bilər. Peyğəmbərinə belə yalan söyləyə bilər. Nəfs eğitilmədi zaman riya onun üçün qolay bir şeyə dönüşür. Nəfs eğitilmədi zaman insanı günahlara sürüklər. Nəfs kəlməsi Quran ayətlərində müxtəlif surətlərdə gəlməşdir. O cümlədən nəfsin birinci anlamı can və ya heyvani həyat anlamına gəlməkdədir. Ənkəbud surəsinin 57-ci ayətində Allahutaala şöylə buyurmaqdadır: Kullu nəfsin zaiqatul maut. Hər nəfs ölümü tadıcıdır. Nəfsin ikinci anlamı isə rəvan yada insani nəfs anlamına gəlməkdədir. Ən-Əm surəsinin 97-ci ayətində şöylə buyurur: "Əxricu anfusakum al-yauma tujzauna azaballahu bima kuntum taquluna ala llahi ghayra al-haqq." Va kuntum an ayatihi fastakbirun Canlarınızı bədənlərinizdən çıxarın. Bu gün Allah'a qarşı haksız yerə söylədiklərinizdən və onun ayətlərinə böyüklük təslamanızdan ötürü alçaltıcı azapla cəzalandırılacaqsınız. Nəfsin üçüncü anlamı isə biçimləndirilmiş və dengəli bir kişilik anlamındadır. Bakara surəsinin 286-cı ayətində şöylə buyurulur: "Lə yukallifullahu nəfsan illə vus'aha, ləhə məkəsəbat və əleyhā məktesəbat." Allah hər şəxsi ancaq gücünün yetdiyi ölçüdə mükəlləf kəlar kazandığı iyilik lehine, ettiği kötülük də aleyhinədir. 4-cü anlamı isə nəfsani vicdan öz farkındalıqla bərabər anlamına gəlməkdədir. İnfitar surəsinin 5-ci ayətində şöylə oxuyuruq: Alimat nəfsumma qaddəmat və axhərat. Artıq hər nəfis öncədən təqdim etdiklərini və ərtələdiklərini bilib öyrənmiş olur. Bunların həpsi Qurani-Kərimdə nəfs haqqında, nəfsin müxtəlif sürətləri haqqında buyurulan ayətlərdir. Nəfsin 5-ci anlamı isə insanlığın və öz farkındalığının dəyişməz prinsipidir. Şam surasının 7 8-ci ayetlərində şöylə oxuyuruq. Wa nafsin wama sawaha fa alhamaha fujuraha wataqwaha wa nafsah wa ona bir düzən içində biçim verənə sonra da ona isyanını və itaatini ilham edənə and olsun ki. Yəni Allahutaala bütün isyanları vətüm itaatləri nəfsə ilham etmişdir. Nəfsimizin bundan xəbəri var. Nəfsin 6-cı anlamı heyvani ruh və ya yücəlməmiş ruh anlamındadır. Bu, eğitilməmiş nəfsdir. Yusuf surəsinin 53-cü ayətində isə şöylə oxuyuruq: وما أبرئ نفسي إن النفس لأمارة بالسوء إلا ما رحم ربي إن ربي غفور رحيم ben nefsimi təmizə çıxaramam çünki rəbbimin rəhmat etdiyi müstəsna nefis şiddətlə kötülüyə əmr edər şübhəsiz rəbbim bağışlayıcıdır mərhəmlidir. Nəfsin yedincisi anlamı ək və ya kəndisi anlamındadır. Al-i İmran surəsinin 28-ci ayətində Allahutaala şöylə buyurur. Yuhaddirukumullahunəfsih. Allah sizi özü ilə qorqutur. Burada e, kəndisi, yəni Allahın kəndisi anlamındadır. Nəfsin 8-ci, yəni sonuncu alamı isə bədən və ruhdan yaranan insan anlamına gəlməkdədir. Məidə surəsinin 32-ci ayətində şöylə buyurulur: "Ənnahu man qatala nafsan bighayri nafsin aw fasadin fil ardi feka'anna qatalan nasa jami'a." Kim bir kimsəyi bir kimsəyə və ya yeryüzündə bozqunculuğa qarşılık olmadan öldürürsə bütün insanları öldürmüş kimi olur. Quran insanın iyi və kötü aməllərinin yansımasının kəndisinə dönəcəyini söylər. Nitetəkin bu ayətdə şöylə oxuyuruq. Dini və Allaha aldatmaya çalışmaq aslında kəndini aldatmaqdır. Nə yaparsansa yap, hapsi kəndinə dönüş yapmaqdadır. Kəndinə dönməkdədir. Bunun dəlili də bugünkü oxuduğumuz Bakara surəsinin 9-cu ayətidir zaten. Allahu Taala'nın kəlamıdır. Nə yaparsansa yap, hapsi kəndinə dönəcəkdir. Başqa bir yerdə də şöylə keçməkdədir. İn əhsantum ahsantum li enfusikum ve in asatum falaha. İyilik ederseniz kendinize iyilik etmiş olursunuz. Kötülük ederseniz de yine kendinize. İsra suresi 7. ayet. Yine başka bir ayette şöyle buyurmaktadır. Kötü tuzak ancak sahibini kuşatır. Fatir suresi 43. ayet. Ayətdən alınan mesajlar. Hilə, tuzaq və aldatma nifaq əlamətidir. Tuzaq və hilənin ətkiləri sonunda tuzağı kurana döner. Münafiq şuursuzdur. Çünki hər kəsin içində saxladı, bütün sirləri bilən Yüce Allahla tərəf olduğunun fərqində deyildir. Və qiyamətdə də onun yaptıqlarını ortaya çıkaracak olan Allahdır. Tuzak və hilə akıl və şuur aləməti deildir. Hadislərdə gerçək akıl kəndisi ilə Allah'a kulluq sunulan akıldır diye keçməkdədir. Yəni tuzak qurmaq, hilə etmək aslında bunlar cəsarət deyil. Bunlar şuur ahlenin yapacağı işler değil. Yani hakikaten şurlu olan bir insan, aklı olan bir insan yalnız hayatını Allah'a kulluğunu sunmakta geçer. Budur akılla insan ve şuurun en bariz alameti ve nişanesi. Ayetteki kelimelerin anlamlarına geçelim yuhad'unana aldatmaya çalışırlar allah allahı ellazina kimsələri amanu inanan mə yaxta'unana aldatmazlar illə anfusah can diləri hum onlar mə deyillər mə yaşurun fərkində deyillər ayət bütün olaraq tərcümə şəkli yuxa diunallaha vallazina amanu vama yaxtauna illa anfusahum wama yashurun allahı və inananları aldatmaya çalışırlar. Oysa kəndilərindən başqasını aldatmazlar, amma farkında değillər. Sonuncu slaytlarda sərf və nahiv açısından ayətin açıqlanmasıdır.